Salamu alaykum dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Tala bizləri sevdiyi bəndələrini eləsin. Uca Allahlara bütün xeyir qapılarını üzümüzə açsın. Gözəl bir söz oxudum. İnsan hər zaman nəsihət, nəsihətə muhtacdır. İnsan hər zaman nəsihət dinləməsinə ehtiyac var. İnsanın nəfsi belədir, hər zaman gələ özünə nəsihət eləsi, birinci öz nəfsinə, sonra digərlərinə. Gözəl bir söz. İzəfətə həttə dünya bizrəəyəhə lek. Bütün dünya nemətləri sənə açılıbsa, eninə boyuna. Və kana bimkel ki an tahsula minha ala ma tasha. Sən bu bütün dünya nemətləri ilə istədiyini əldə edə bilərsən, istədiyinə çata bilərsən. Fela taqda anka bizuqrafha. O zaman bil ki, dünyanın bərqəzəyi səni aldatmasın. Dünyanın gözəlliyi səni aldatmasın. وخذ منها ما تتقوى به على طاعه الله ودنيان انجاك سن الله اطيعه سني الله اطيعه سني الله باغلاج قدار گوتور ودا في يدك دنياي الينده ساخلا ساخلا كي دنيادان خيلاس اولماق راحت اولسون ولا تضع في قلبك دنياي قلبينا سالما او زمان دنيا سني ادير دنيا سني يونلنديرار oza anlaşa bilməzsən. Həqiqətən də çox gözəl bir söz idi. Bəzi tövsiyələr var ki, insana düşünün, hər zaman səadət, xoşbəxtlik gətirər. Lə təciz vahidan heç zaman tək olma, tək oturma. Yəni dostların olsun. Çünki tək qalan insan, digər möminlərdən, müsəlmanlardan uzaq olan insan təhilsən bərbəx olar, əsəbə olar. Yaxşı insanlarla dostluq etlə. İkinci, lə təəxərrəsətən vaqtıha namazı vaxtından keçirtmə. Namazı vaxtında kıl. Xoşbəx olarsan. Hər zaman lə havlə və lâ quvvətə illə billah. Güc və qüdrət sahibi yalnız Allahdadır sözünü təkrarlə. Çox-çox fa innəhu təşrəhül bəl. O insanı rahatlaşdırar, gözəlləşdirər, qəlbinə rahatlıq verər. 4-cü, əksirindən istighfar. Allah təndən çoxlu bağışlanma dilə çünki başlanma diləməydə ruzi var. Sıxıntından qurtuluş var, qurtuluş var. Əstəğfurullah sözün çox çoxdur. 5-ci insanlarla görüşərkən gülərüzlü görür. İnsanların sevgisini qazanmağa çalışır. İnsanlarla mülayim danış. İnsanlar səni sevər, qəlbinə də xoşbəxtlik gələr. Həqiqətən də gözəl bir söz sözü ki, insan xoşbəxt olmaq istəyirsə bu dilənlərə Amal elədir. Həyat belədir, hər bir insan sıxıntıya düşə bilər. Biz elə bir yerdə yaşayırıq ki, orada bəlalar var, müsibətlər var. Hətta peyğəmbərlər belə o bəlalardan xilas ola bilməyib. Ancaq nə etməli lazımdır? Uca Allaha təvəkkül etmək, uca Allaha bel bağlamaq, Allaha tərəf qoşmaq. Allahım, səndən tərəddüdsüz iman, tükənməz nə'mat və övədə cənnətin ən yüksək qatında Məhəmmədin sallallahu əleyhi və səlləmin yanında olmaq istəyirik. Allahum bizləri bağışla. Bizləri borclarından, düşmənin bizdə yüksəkdə olmasından və bədbəxtliyimizə sevinməsindən sənə sığınırıq. Allahım bizi bağışla, doğru yola yönəlt, bizə ruzi və can sağlamlığı bəxş eylə, ey Rəbbimiz. Qərlərimizə genişlik və gözəllik ver, dualarımızı qəbul eylə, ey Rəbbimiz. Bağışla bu acizləri, bütün rəhmət qapılarını aç üzümüzə, ey Rəbbimiz. Acizliyimizi etiraf edərək qapına gəldik. Lə iləhə illə əntə subhanək innə kunnə minəz zallimin. Səndən başqa ibadətə haqq məbud yoxdur. Sən paksan, müqəddəssən. Bizlər isə günahlarla öz nəfsimizə zülm etmişik. Günahlarımızı etiraf edərək, acizliyimizi etiraf edərək, əllərimizi açaraq qapına gəldik ey Rəbbimiz. Ya Fettah, bütün xeyir qapıları sənin əlində. Aç bütün xeyir qapılarını özümüzə, ailələrimizə, övladlarımıza Sən bizim valideynlərimizi qoru ey Rəbbimiz. Dünyasını dəyişənlərin yerinə cənnət eylə ey Rəbbimiz. Həyatda olanların ömrünü uzun eylə, bərəkətli eylə ey Rəbbimiz. Amin. Amin. Amin.